Azərbaycan şəxsiyyətinə salam. Nə oldu Paşinyan? Şuşada parlament binası tikəcəkdir. Məhz bugün bu cümləyi deməyin, vəziyyət tamam başladı. Müharibədən əvvəl bir qayda olaraq məhz may ayının 8-i biz üçün ən ağır qara ləkəli günlərdən biri idi. Amma 2020-ci il müharibə, zəfər və ondan sonra həmin o qara günlər bitdi. Ondan sonra yalnız düşmənin qara günləri başlayır və düşmən üçün sözün əsr mənasında qara günlərdən birində, mayın 8-də elə Şuşa barəsində danışma niyyətim var. Real intervyuda Hərbi Qənimətlər Parkında hərbi ekspert Ruslan İmanquliyev bu istiqamətdə danışmaq istəyir. Ruslan, mənim hər vaxtınız deyil. Mənə gəlir ki, məhz bu günü də bayramımız mübarək deyə bilərik. Təbii ki, bu gün bizim bayramımızdır, hansı ki uzun illər olan ləkə aradan götürülüb. 8 may tarixi həmişə bir hərbiçilər üçün, məhz hərbiçilər üçün bir qara ləkə, bir insanların qürurunun sınmışlığı. Çünki biz hərbiçilərin vəzifə borcu vətən torpaqlarını qorumaq, varsa işğalda azad etmək və çox şükür azad etmişik və bugün Azərbaycan xalqının, o cümlədən Azərbaycan əskərinin bayram günüdür. Üstəmə, hərbi nöqtəyə nəzərdən bir sıra məqamlara baxmaq istəyirəm. Ələ xüsusda Şuşanın işğalı, düz hər dəfə danışılır, amma mənim aləmdə bu elə bir əməliyyatdır ki, bundan nə qədər danışırsam, bu əməliyyat bitmiş. Və 92-ci il dağlarda toy əməliyyatı və bizim əməliyyat dəmir yumruq. Belə baxanda haradasa planlar haradasa uyğun gəlir. Düşmən Şuşaya hücum elədi, Şuşanı işğal elədi. Ondan əvvəl daş altını tutdu və sonradan Şuşaya artıq bir yol açıldı. Əgər belə deməyə bilərsiniz. 2020-ci il biz hücuma keçirik. Düşməni əzəzə gedirik, düşmənin gözləmədiyi istiqamətlərdən keçirik, daş altını götürürük və biz Şuşanı azad edirik. Amma mənim aləmdə həm də fərq ondadır ki, biz yalnız avtomat və xüsusi təyinatlı hesabına Şuşaya girmişdik, düşmən az qala bütün ordusunu yığıb üstümüzə gəlirdi. Təbii ki, bu Şuşanın işğal olunması bu həm də eyni zamanda bir xəyanət nəticəsində olmuşdu. Və məhz Azərbaycan ordusu, gənc Azərbaycan ordusu uzun illərdən sonra, 29 ildən sonra öz şücaətini göstərə bildi. Və bunu göstərərkən, bəli, bu Allahın bizə bir qismətidir. Biz tankla, topla, ağır artilleriya ilə girmədik. Hərbi hava qüvvələrini cəlb etmədik. Sadəcə içimizdəki qisas hissi ilə ora girdik. Və deyərdim ki, bəli, Azərbaycan xüsusi təyinatlarının xüsusi orada göstərdiyi şücaəti var. Amma hər bir Azərbaycan əskəri, Azərbaycan nəfəri bir xüsusi təyinatı kimi davranmış oldu. Orada, belə deyim, bir çox ordularda artıq bunun analizləri gedir. Bir ciddi bir məqam var. Şuşa bildiyimiz kimi 1400-1800 metr hündürlükdə olan qayaların üzərindəki şəhər, o cümlədən rayon, tamamən 108-də olan bir rayondur. Və o qayalardan dırmaşan Azərbaycan əskəri şəhidini belə yerdə buraxmadan ora gedir. O zövqü, o dadı, o sevinci şəhidimizə də yaşadıb. Və məhz o mənada Şuşada belə bir zəfər parkının qurulması, o şəhidlərimizin adı olan plaketlərin qoyulması, ilk sancılan bayrağın qoyulması bu da tam yerində olardı. Mənə hərbi ekspert olaraq sizin fikirləriniz maraqlıdır. Ümumiyyətlə, hər bir nöqtəyi nəzərdən götürür. Nə dərəcədə həqiqətən baş verib, amma hər halda təsəvvür edir ki, biz Şuşanı işğaldan azad eləməmişik və hərbçi kimi siz Şuşanın azad olunması ilə bağlı bir əməliyyat düşünürsünüz. Nə dərəcədə real olardı ki, Şuşanı belə bir qüvvəylə, belə bir şəraitdə heç nəsiz işğaldan azad edə biləsin? Döyüşlərin gedişatında bir çox analizlər etmiş birisi kimi deyirəm mən bunu. Döyüşün gedişatında mən deyərdim ki, Azərbaycan xalqının heç gümanı yox idi Şuşanın azad olmasına. Hətta Hadrut qəsəbəsinin azad olmasına. Hətta Azərbaycan ordusunun daha da ileriyə gedib ki, Laçının ətrafında döyüşlər olmasına, Qubadlı döyüşlərini aparmasına heç bir gümanı yox idi. Və Şuşa bu döyüşün gedişatında Şuşanın azad olunması bəlkə də Azərbaycan əskərinin də bir çoxunun güman etmədiyi, amma ortaya qoyulmuş, əldə olmuş qələbə ilə bir hədiyyəsi oldu xalqımıza. Bu
gözlenilmeyendi. Çünkü düşman böyle bir şey gözlenirdi. O Şuşanı gören adam anlayabilir ki niye gözlenirdi. O bəhs etdiyimiz daşaltı ve daşaltıdan Şuşa şehrine çıkabilmek bu biraz mümkünsüz kimi görünür. Eğer orada sadece küçük yani ki küçük çaplı artilleri vurguları, min atanların bile varsa elinde, bir neçə tankın bile varsa elinde, sen orada başka bir güvenin girmesi geri mümkün. Demek burada başka məqamlar yatır. Demek ki her bir şey silah ve texnika değil. Mənəvi, psixoloji vəziyyət. Ve boşuna deyilməmişdir. Bunu her bir zaman deyəndə belki bir çox insanlar istisna edir. Bizim gücümüz damarlarımızda axan qandadır. Niyə bu sözü deyirəm? Və məhz sabah 9 may Azərbaycanın bir qələbə günü deyirəm. 41-45-ci ilin qələbə günüdür. Bəli, o zaman Sovetlərin tərkibində döyüşmüşük. Eyni şücaəti, eyni qəhrəmanlığı Azərbaycan xalqı yenə göstərir. Öz malıyla, mülküyle, iqtisadi gücüyle ve eyni şekilde döyüş sahasında ki bizim Həzə Aslanovlarımız, Mehdi Hüseyinzadələrimiz, yani bu adları çekmekle de bitmez. Biz o şücayeti göstermişik. Demek ki, bize bir tarixde bir fürsat olmuyor. Ve çok şükür ki bu 200 il ərzində belki de fürsatlar olup o fürsatları biz tariximizə qeyd edə bilməmişik. Ve bu fürsatı bugün biz yaşadık ve tariximizə qeyd etdik ve bir tarixi muzey olarak da bu muzeydeyiz. Dağılmış, darmadağın edilmiş T-72 tankının önündeyiz. Biz sizden az evvel bir şey danıştık, yani görüşlerinde belki bu tank çürüse necə olacak? Bu çürümemelidir. Bu tanka biz el etmeli ki, bu tank bundan sonra bir min ille kalsın. Yani bu çünkü necə ki biz belki de bizden evvelki babalarımızın İravan xanlığında, Zengezur'da, Qarabağ xanlığında gösterdiği şücayeti, Quba xanlığında gösterdiği şücayeti görə bilmədiyimiz üçün, elimizde bir her hansı bir əsər, bir tutulabilir əsər olmadığı üçün biz ondan bəhs edə bilmirik. Ama bəli, bugün biz bu canlı tarixi yazdıq, elimizde əsər də var, elimizde düşməndən alınmış qənimət də var ki, Ali Başmanından Sərəncamda bu park tərtib olundu və bunun kimi bir sıra parklar Şuşanın özündə də yəqin ki tərtib olunacaq ki, gələn turistlər də görsünlər Azərbaycan xalqının şücayətini və qəhrəmanlığını və niyə şücayət və qəhrəmanlıq deyirəm məhz buna? Çünki Azərbaycan xalqı bəsit, kiçik bölgəyə sonradan gətirilmiş vətənsiz Ermənistan Respublikası üçün qarşısında döyüşmədi. Azərbaycan xalqı Ermənistan Respublikası və havadarlarına qarşı döyüşmüş oldu. Biz bunu bəlkə də daha əvvəl anlaya bilmirdik və bugün anlayırıq. Bugün məhz bu tarixi muzeyin tərtib olunmasından sonra dünyanın bir çox aparıcı ölkələri ciddi etirazlar etdilər. Yəni, ay nə bilim nə, insanlıq əleyhinə, yəni Afrika'da, Asya'da cinayetler törətmiş, xalqları yerlə yeksan silmiş, yox etmiş bir bugün dövlətlər bugün qalxıb da bizim haqqımız olan, müharibə ilə haqqımız olan döyüş qənimətlərini xalqımıza nümayiş etdirməyimizi bir vəhşilik olarak görürlər. Bu da başka bir işin ironiyasıdır. Bəli, Azərbaycan xalqı büyük bir qələbə əldə etdi. Çünkü o karşısındaki düşmən olan Ermənistan Respublikası değil. O 1928-ci ildən bəri süni şekilde Azərbaycan torpaqlarına yerleştirilmiş, arkasında havadarları olan, bizim İravan xanlığını zəbt etmiş, bizim Zengazuru zəbt etmiş, bizim Qarabağımızı zəbt etmiş, bizə yurt yuva verdiyimiz və günü bugün də baxmayaraq ki Ermənistanda bir Azərbaycan belə yaşamadığı halda günü bugün bizdə o Azərbaycan erməni xalqı mənsubları yaşayır. Və bəli, biz onlara qarşı bu halda döyüşdük və qalib olduq. Və məhz hərbi qənimətlər parkında olduğuna görə mən bu sualı vermək istəyirəm. Hərbi ekspertsiz və bəlli məsələdir ki, Qarabağ, ələxüsusən Şuşa ətrafı, Şuşa uğrunda girən döyüşlər hərb konsepsiyasında bir sıra istiqamətləri dəyişdi. Və bu istiqamətlərdən də biri eyni zamanda bu zaman zaman olur. Hansısa bir yeni silah texnikası çıxan kimi dərhal deyilir ki, aha, başqa silahlara ehtiyac yoxdur. Məsələn, Qarabağ müharibəsində bizim dronlardan əla istifadəmizin müqabilində bir sıra divan ekspertleri deyirlər də onlara. Hə. O tip ekspertlər deyir ki, vəssalam, artıq tanklar dünənindir, artıq hansısa bir zirətliyətində bundan çox lazım deyil. Sırf hərbi ekspert olarak sizin fikriniz mənim aralıdır ki, bundan sonra məhz Azərbaycanın Qarabağda göstərdiyi ki, onun halidə var idi. O konsepsiyadan çıxış edilir, ordularda dünya çapında mən götürürəm hətta. Hansı istiqamətlərə xüsusi fikir verilməli? Həqiqətən mi tanklar vəssalam? Yoxsa bu
Ola bilməz. Bu motivdə belə deyim, bundan əvvəl bizim bəli, bizim döyüş nizamnamələrimiz var, bizim hərbi tədris kitablarımız var və orada bir çoxunda yəni orada nəzərə alınıb birinci dünya müharibəsi və ikinci dünya müharibəsindən alınmış nümunələr. Hətta deyərdim ki, 2008-ci ildə olmuş müharibədir, iki Qafqazda həyata keçirildi və bir sıra digər ölkələrdə olan müharibələr biz öz hərb dəstliklərimizə heç bir zaman nəzərə almamışıq. Və bu döyüşün olması və bu şəkildə formalaşması ortaya yeni bir boşluq yaratdı. Nədir o boşluq? Yəni bizim artıq tədris vəsaitlərinə, məhz hərb tədris vəsaitlərinə yenidən baxılmalıdır. Hərbi akademiyalardakı, yəni ki, ümumi hərb taktikasının yanaşmalarına yenidən baxılmalıdır. Hərbi texnikanın istismar qaydalarına yenidən baxılmalıdır. Azərbaycan əskərinin, gizirinin, çavuşunun, zabitinin döyüş sahəsindəki liderlik qabiliyyətlərinin inkişaf etdirilməsinə yanaşmalar yenidən baxılmalıdır. Ümumiyyətlə, silahlı qüvvələrin ştat struktur quruluşuna yenidən baxmaq lazımdır. Çünki bundan əvvəl bizim var idi bir təmas nöqtəsi. Təmas nöqtəsində zəncirvari çata bildiyi qədər yan-yana düzülmüş əskərlərimiz indi təmas nöqtəsi yoxdur. Ortada bir delimitasiya olunmuş Azərbaycan sərhədləri var. Azərbaycan sərhədləri olmağına baxmayaraq o sərhədlərə daima bir təhlükə var. Hətta daha böyük təhlükələr var. Və ayrı-ayrı güc strukturlarının olmasına ehtiyac varmı, yoxsa yenidən bir formalaşdırılmış yeni yanaşmalarla asimetrik döyüş növünə görə hibrid nəzəriyyə əsasında döyüşə biləcək qabiliyyətli qurumlar mı olmalıdır? Məsəl üçün deyim, deyək ki, bu günləri deyək ki, Daxili İşlər Nazirliyinin xidmət olaraq apardığı ki, daha çox yəni ki, müharibənin olmadığı bölgələrdə döyüş aparırsa, bugün artıq işğaldan azad olunmuş bölgələrdə müharibə olmasa da ortada bir terrorizm təhlükəsi var, ortada bir mina təhlükəsi var, bir bubi tuzağı var. Demək ki, bizim artıq Daxili İşlər Nazirliyinin hər bir nəfəri artıq bu sahədə təlimə keçməlidir. Sərhəd qoşundan hər nəfəri təlim keçməlidir. O cümlədən digər güc strukturları və ümumiyyətlə bunların arasındakı müştərək əməliyyatların aparılma bilmə qabiliyyətləri, nə dərəcə müştərək əməliyyatlar apara bilirlər döyüş sonundakı fəaliyyət sonu incələmələrini. Və bu müştərək əməliyyatlar apara bilmə qabiliyyətli ola bilmək üçün biz ştat strukturu hansı dəyişikliklər etməliyik? Həqiqətən də bizim ayrı-ayrı nazirliklərə, ayrı-ayrı akademiyalara, ayrı-ayrı qurumlar və s. tədris mərkəzlərinə ehtiyac varmı? Çünki nəticə etibarilindən hərbiçinin istənilən qurumdan asılı olmayan bir dənə məna. Hərbiçinin işi qoyulmuş hədəfi məhv etməkdir. Əlindəki silah və texnika ilə. Yəni bunun bir adı var. Yəni bunu hansı yordamdan, hansı nəzərdən etsən, istər sərhəddə olsun, istər daxildə olsun, istər nə bilim sərhəd kənarındakı tampon bölgədə olsun, əgər bir əməliyyat icra olunacaqsa, bizim bir mənəcəyimiz var. Bu tankı vurub paramparça etmək. Və bunu paramparça etmək üçün bu demək ki, bizim ortaq artıq akademiyalarımız olmalıdır. Ortaq ştat struktur yanaşmasına baxılmalıdır. Qurumlar arasındakı o müştərək əməliyyatları icra etmək qabiliyyətinə bir daha baxılmalıdır. Və biz artıq 41-45-in ki, tağım kolonu, bölük kolonu açılma, tabur kolonu açılma və s. nə bilim, müdafiə rayonlarının incələnməsi məsələlərinə ki, örtmə xəttindən tutmuş briqadanın təminat zolağı məsələləri ki, bunlara artıq yenidən baxılmalıdır. Artıq briqadanın təminat zolağına biz harada tərk edilirik? Harada biz korpusların örtmə xəttini tərk edilmiş olacaq? Ehtiyac varmı? Demək ki, artıq bizim ordu korpuslarının fəaliyyəti də yenidən baxılmalıdır. Quru qoşunlar ki, dediyimiz hərbi aviasiyanın fəaliyyətinə yenidən baxılmalıdır. Eyni şəkildə mühəndis maneələrinə qarşı qabiliyyətliyimizə yenidən baxılmalıdır. Həqiqətən də bu insan gücünə mi olmalıdır, yoxsa əldə mövcud olan texnikalar, vasitələr mi olmalıdır? Bugün cənab prezident bəhs eləyir ki, işğaldan azad olunmuş bölgələrdə ağıllı şəhər, ağıllı kənd proyektlər. Bəli, ağıllı şəhər və ağıllı kənd nə deməkdir? Yəni ki, hər bir şey texnoloji vasitədən təmin olunub, turistlər gəlir, insanlarımız yaşayır, sadəcə elektrikli avtomobillərdən istifadə edilməsi və insansız var vasitələrdən istifadə edilməsi və belə bir mühitdə düşünün, o turistləri nə dərəcə tədirgin edər silahlı əskər və yaxud da polisi görməsi. Demək ki, biz o silahlı əskər və polisin yerinə də ağıllı müdafiə sistemlərinin qurulmasına baxılmalıyıq. Biz artıq burada insandan ziyadə daha çox texnoloji vasitəyə yönəlməliyik. Biz çünki bəli, o görülmədən görmək, ölmədən dönmək prinsipini biz ortaya qoya bilmək üçün ki, hansı bu komandoların, sütunların bir loqosudur. Biz bu döyüşün nəyin nəticəsini əldə etdik? Pilotsuz uçuş aparatları, pilotsuz, içində pilotu yoxdur, insansız vasitə. Demək ki, bundan sonraki konsepsiya da, müdafiə sisteminin qurulması da, bəli, bizim oradakı gələn turistimiz, insanımız,
müdafiə olunacaq, amma müdafiə edəni görməyəcək. Müdafiə edən artıq sərhəddə silahı ilə gözləyən, növbə aparan patrul nəfəri deyil, müdafiə edən kameranın kameraları izləyən operatorlardır. Və ortaya çıxmış təhlükəni aradan qaldırıla biləcək, texnoloji vasitələri idarə edə biləcək mütəxəssislərdir. Bax, bu olmalıdır artıq. Və bu da bütün ümumi olaraq silahlı qüvvələrimizin, silahlı qüvvələr dediyimiz burada daxili qoşunlardan, müdaxili, o cümlədən Daxili İşlər Nazirliyi, Fövqəladə Hallar Nazirliyi, Sərhəd Qoşunları, Müdafiə Nazirliyi, bunların strukturuna topyekun artıq baxılmalıdır. Düşmən məhv oldu. Düşmənin texnikasının bir hissəsi bu parkdadır, bir hissəsi təmir olunur, öz ordumuzun balansı ola bilsin, keçsin, yəni hər şey mümkündür, qənimət olaraq götürürük. Və bundan sonra düşmənin, mən bilirəm, onların o revanş hissini, onların xislətini çox qəşəyin tanıyıram və bilirəm ki, hətta bugün də onlar Xankəndindən belə Şuşaya hansı gözdən baxırlar, nələr danışırlar və nələri fikirləşirlər. O erməni silahlı birləşmələrini məhv etməyimizə baxmayaraq belə. Necə düşünürsünüz? Onlarda hansısa bir güc, qüvvə yenidən özlərini tapa bilərlərmi ki, yenə də bizim üçün hansısa bir real çətinlik, real təhlükə, revanş hisslərini həyata keçirmək üçün bir məqam, qüvvə toplaya bilsinlər? Görün, belə deyim mən sizə, bəli, onların bir revanş hissi hər bir zaman olub, amma bir revanş hissi o demək deyil ki, o bizə saldıracaq və hücum edəcək. Amma bugün o təhlükə varmı? Var. Çünki o revanş hissinin arxasında ciddi bir havadarlar var. Və bu havadarlar bir zamanlar qapalı şəkildə icraatdaydısa, artıq aşkarana, açıq şəkildə bunu deyirlər. Və bunu iqtisadi sahədə də bizə qoydular, bloklar qoydular. Bunu informasiya sahəsində də bizə edirlər. Və bu döyüşün gedişatında zaten biz gördük ki, bu sadəcə silahla olmadı. İnformasiya müharibəsi oldu, diplomatik müharibə oldu, iqtisadi müharibə oldu. Yəni ki, oldu, bəli, iqtisadi müharibə nəyə görə deyirəm? Döyüş anında biz nə qədər iqtisadi çətinliklərlə rastlaşdıq və iqtisadi çətinlik olmağına baxmayaraq daxildə özümüz, ordu yəni və birləşmələrimizin təmin olunmasını bunu yəni ki, biz edə bildik. Baxmayaraq ki, bizə xarici müstəvidə informasiya blokları olmağına baxmayaraq biz yəni ki, texnoloji vasitələri, interneti çox gözəl şəkildə, sosial medianı gözəl şəkildə istifadə edə bildik. Budur yəni bu məsələlər. Baxmayaraq ki, diplomatik sahədə bizə o qədər hücumlar oldu, Ali Başkomandanımız tək başına saatlarla o xarici medianın cavablandıra bildi. Və o zaman o eyni şəkildə bizim siyasətçilərimiz yəni ki, bir həmrəylik göstərdi. Xalq, dövlət və ordu həmrəyliyini ortada görmüş oldu. Olacaq mı? Bəli, olacaq. Bundan sonra biz bir rahatlığa qapılmalı deyilik. Biz bundan sonra daha yeni düşmənləri alt etmə, məhv etmə və dağıtma, darmadağın etmə əzimli olmalıyıq. Və onun üçün də, bəli, bir uğurdan biz nə üçün faydalanmalıyıq? Biz müdafiə sənayemizi inkişaf elətdirməliyik. Bəlkə də bundan əvvəl biz Türkmənistana, Özbəkistana, Qazaxıstana desəydik ki, bizim istehsal etdiyimiz bu vasitə istiqlal silahının alın, almazdılar kesinlikle. Bəli, bugün alacaklar. Çünkü o istiqlal silahıyla biz istiqlaliyyətimizi bərpa etdik. Torpaqlarımızı azad etdik. Mən minnətdar olsun sana. Bir daha təbrik edirəm bugünlə bağlı. Çok sağ olun. Sağ olun. Uğurlar. Sağ olun. Hərbi ekspert Ruslan Umanguliyev ilə məhz Hərbi Qənimətlər Parkında real intervjudaydıq və bugünümüz həqiqətən də çox gözəl bir gün. Mən niyə hər dəfə bu günün məhz gözəl gün olduğunu deyirəm? Yadımıza salaq keçən ilin bu gününü. Əhvalovya yox idi. Bu ilin bu günü. Əhvalovya tamam başladı. Qələbə bu gün. Qələbə həqiqətən də məğlub. Şad xırdam olmalı deməkdir ki, onu sadəcə olaraq başa düşüb daim yaşatmalıdır. Salamat olun. Əsas olun.